Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənnə Ayan Babakişiyeva plastik əməliyyat etdirdikdən sonra ilk dəfə görüntülənib. Akşam az obyektivi karşısından keçən sənətçi bədən şəkilləndirmə əməliyyatı etdirib. Həmkarı Sevda Yahyayevanın toyuna qatılan Ayan həm də geyimiyle diqqət çəkib. Sənətçi gecə üçün Oscar de la Renta brendinin göy libasını aminə maddidənsə şəffaf görüntülü ayaqqabı seçib. Ayanın sinə dekalteli geyimi sosial şəbəkələrdə müzakirələrə səbəb olub.